Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Canlı yayımda mən, Natiq Əlova. Bugün mənim həmsöhbətim Müsavat Partiyasının divan üzvü və Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yağlıludur. Tofiq bəy, xoş gördük sizi. Hoş gördük Natiq bəy. Və fürsətdən istifadə edib tamaşaçıları da salamlayıram və onlara təşəkkür edirəm ki, öz dəyərli vaxtlarını ayırıb bizi dinləyirlər. Mən də qoşuluram bu minnətdarlığa. Dəyərli izləyicilər, məlumat verim ki, bizim bu yayım YouTube və Facebook-da eyni zamanda paralel yayımlanır. Sizin fürsətiniz var ki, bizim indi Tofiq bəylə burada müzakirə etdiyimiz mövzularla bağlı şərhlərinizi, fikirlərinizi yayın. Yayımın təxminən yarısından sonra bizim efirdə gördüyünüz bu WhatsApp nömrəmiz də açıq olacaq. Sizin zəng edib fikirlərinizi bildirmək imkanınız olacaq. Və əlbəttə ki, xahiş edirəm bu yayıma dəstəyinizi paylaşımlarınızla edin. Öz dostlarınızla, öz çevrənizlə bu yayınları paylaşın ki, daha çox insan ölkəmizdə baş verən bu siyasi proseslərdən xəbər tutsun, müzakirələrdə iştirak etsin. Tofiq bəy, mənim birinci sualım təbii ki, 2 marta təyin olunan mitinqlə bağlı olacaq. Bundan əvvəl bildiyimiz kimi Milli Şuranın 2 mitinq tələbinə meriyə yox cavab verdi, razılaşdırılmadı. Təbii ki, Milli Şuranın bu yox cavabına, bəyanatları öz yerində, amma sizin Milli Şuranın müxalif tərəfdarlarının belə bir reaksiyası var ki, qorxdular, hakimiyyət qorxdu. Mən indi sizdən soruşmaq istəyirəm, nədən qorxurlar və doğrudan mı qorxurlar və bu mitinglərdə qorxulu nə var? Çünki mitingin bəyanatı, qətnamələri ortada, tələbləri ortada, konstitusiya çərçivəsində, qanunlar çərçivəsində olan bir tələblərdir. Yəni, orada qorxulası nə var ki, hakimiyyət qorxur. Buna istərdim əvvəlcə cavabınızı işlək. Təşəkkür edirəm bəy suala görə. Bu son günlərdə, yəni yanvar 19-undan sonra mitinglərə icazə verilməməsi məsələsi gündəmə gələndən sonra biz, yəni müxalifəti təmsil edən şəxslər, hakimiyyətin davranışıyla bağlı kifayət qədər geniş izahlar vermişik. Bu yox cavabının səbəbini axtarmışıq və sizə təqdim eləmişik. Olsun ki, bugün də mən əvvəllər deyilmiş fikirləri təkrar edəcəm, amma təkrarda da bir fayda var. Digər tərəfdən əgər sual eyni hadisə, eyni problem barəsindədirsə də, cavablar da müəyyən mənada üst-üstə düşə bilər. Bəli, hakimiyyət bir mənalı şəkildə qorxur bizdən. Bir mənalı şəkildə qorxur. Və hakimiyyət bizim mitingimizin dinc olmasından qorxur. Hakimiyyət ha istəyir ki, prosesləri güc müstərkinə çəksin. Müxalifət, belə deyək də, qanunları pozaraq, qanun pozumsuz çərçivəsində olan, o müstəvidə olan bir aksiyalar keçirsin və hakimiyyətə bir hüquqi baza yaratsın ki, o güc tətbiq eləsin. Hakimiyyətin sevdiyi meydana daşmaq istəyir hakimiyyət prosesləri və hakimiyyət çox əsəbləşir ki, müxalifət hökumətə belə bəhanə vermir. Hökumət tam əsəbləşir. Yenə, bax, bir sual çıxa bilər ki, ortaya, əgər bu aksiyalar, dinc aksiyalarsa da, prinsipcə belə ilk sadəlik baxışdan, hakimiyyət dinc aksiyalardan qorxmamalıdır. Əgər təyin edilən aksiya bəri başdan zorakılığı qarantindirsə, orada nə bilim silah, sursat olacaqsa da, bundan qorxmalı, bundan çəkinməlidir. Məsələ də belədir ki, bu tamamilə tərsinədir. Hökumət çox istəyərdir ki, müxalifət silahlansın, daşla, kəsəklə, soyuq silahla, ordu silahla gəlsin hökumətin üstə və hökumət də tam qanunu əsaslar üzərində bu aksiyaları dayandırsın, yatırsın, divan tutsun və kimlərinsə də həbs eləsin. Amma bizim dinc üsullardan kənara çıxmamamız onları çox əsəbləşdir. Və İlham Əliyevin qorxduğu təsəvvür edəm, o qədər aydın məsələdir ki, məsələn, bizim bu dəqiqə müzakirə çıxarmağımız ki, bu doğrudan mı 2019-cu ilin fevral ayıdır, ya bu 2020-nin fevral ayıdır, ya 2018-in, bu dərəcədə aydın məsələdir. Bəli, İlham Əliyev qorxur, onun davranışları göz önündədir. Biz hansısa qapalı hərəkətlərdən danışmırıq. Bir var ki, biz cəmiyyətə izah edərdik ki, bizdə olan məlumata görə İlham Əliyev 19 yanvar mitingindən sonra özünün qapalı müşavirəsində bu sözləri deyib, filan məmur bu sözü deyib, o cavab verib, filan tədbirləri görür, filan adımları atıblar və atmaq istəyirlər.
O biraz size inandırıcı görünmeyebilir. Bir de biz o şeylere isnat edip İlham Əliyevin korktuğunu, Hakimiyyətin korktuğunu size təqdim edirik ki, onu siz de bizimle beraber eyni rahatlıkla görebilirsiniz. İlham Əliyev indiyene kadar etmediği hareketleri etmeye başlayıbdır. Bir de onun Beyləqanda sakinlere koşulup mahnı oxuması neye deseniz deyə. Kim 19 yanvara kadar elə bir şey təsəvvür edirdi ki, İlham Əliyev hansı bölgə səfər edəcək və orada düzü təşkil edilmiş insanlar göstərir ki, İlham Əliyev bu qınaqlardan da qorunmaq istəyir. Çünki onun yerli mətbuata müsahibə verməməsi, təmas qurmaması həm də çox haqlı qınaqlardan biridir ki, o ölkə cəmiyyətini saymır. Fərqi yoxdur, onun vətəndaş cəmiyyəti olsun, digər institutlar olsun, adam ölkə həyatından yaşamır. İlham Əliyevə ancaq bu ölkənin nefti, qazı və buradan oğurlanan pulları harasa yerləşdirmək qayğısıyla yaşayan adamdır. O ölkənin inkişafının ancaqla maraqlarını belirləmir. Ayıbdır, hansı inkişafdan danışmaq olar? Ölkədə inkişaf yoxdur. Bu çəkilən yollar zaten bu olmalı. Kim sübut edə bilər ki, İlham Əliyev gəlməsək bu yollar çəkilməyir. Bu dünya inkişaf edir, hər yerdə yol da çəkilir, köprü də tikilir, Ermənistanda da bu iş olur, Gürcüstanda da olur. O Afrikada, Tofiq Bey, hətta Afrikada da bu işlər görünür. Yəni, əlbəttə, bunlar aydın məsələlər. Bizi aldadırdılar ki, Sovet hakimiyyəti qurulmasaydı, bizdə traktor olmayacaqdı, elektrik enerjisi olmayacaqdı. Yəni, bax, beləcə, ona görə o şeylərlə insanların başını aldatmaq lazımdır. İnkişaf olmadığı başqa sahələrdə görsənir ki, məsələn, kəndlərin yolları, xəstəxanaların vəziyyəti, Bakının özünün biraz kənarı, mərkəzdən kənara çıxanda nə gündədir, gündə şəhərin müəyyən hissəsi qazdan məhrum olur, sudan məhrum olur, elektrik enerjisinə məhrum olur. Çoxlu şeylər göstərmək olar. Yəni, İlham Əliyevin qorxduğu ona gəldikdə bu deyirəm aydın görünür, o şəhidlərin qan pulunu ödədi, minməmək haqqını artırdı, digər nə bilim pensiyaların səviyyəsini biraz qaldırdı. Bunlar düz insanların həyatında ciddi bir müsbət dəyişikliyə səbəb olmayacaq. Ancaq İlham Əliyev hər halda bir jest eləmək istədi ki, bax mən sizin qayrınızı çəkəm. Bütün bu elektrik enerjisinə məlum. Onun göstərisidir. Başqa bunun heç bir izahı yoxdur. Nə qədər hökumət təbliğatı desə ki, yox, bu sadəcə o prezidentin humanistliyindən rəli gəlir, onun tutduğu, qəsb elədiyi vəzifəyə sədaqətindən, həmin vəzifənin ona həvalə etdiyi səlahiyyətlərin yerinə yetirməsindən rəli gəlir, yalan sözdür. Bir daha deyirəm, hökumət bizim aksiyaların dinc olmasından qorxur. Çox əsəbləşir, İlham Əliyev çox əsəbləşir, nə qədər istəyir bizi təxribata çəksin, istəyir ki, güc müstəhərsinə çəksin, belə qarşıqlı, zorakılıq müstəhərsinə çəksin, alınmır və bilir ki, biz qalibik, biz gəlirik yavaş-yavaş. İndi yəqin siz başqa suallar verəcəksiniz, indi bu barədə düşünülərin hamısı. Amma İlham Əliyevin qorxduğu, yenə deyirəm, elə bil biz oturub bir dəqiqə mübahisə edirik, ya müzakirə edirik ki, İndi yaşadığımız fevral ayı 2020-nin yoxsa 2018-in? Əlbəttə 2019-undur. İlham Əliyevin də qorxduğu bu qədər aydın. Tövbə bəy, mən hökumət mediasının işin gərəyi izləyirəm. Əlbəttə orada maraqlı bir şeylər olur ictimaiyyətin diqqətini cəlb edir. Amma mənim işim olduğuna görə təqib edirəm bacardığım qədər. Belə bir ideya irəli sürürlər. Daha doğrusu belə bir fikir deyirlər ki, çox incə, qorxa-qorxa belə bir fikri deyirlər. Niyə görə qorxa-qorxa deyirlər? Çünki açıq danışsalar, hökumət daxilində ziddiyyətin olduğu hamı hiss edəcək. Bizim kimi sözlə işləyən adamlar yox. Belə bir fikir deyirlər ki, bax, İlham Əliyev böyük islahatlara başlayıb Mehriban Əliyev ilə bir yerdə. Və bu islahatlar nəticəsində də xalqı cana yığan o köhnə, bürokratik aparat, məmurlar vurulur. Belə bir halda müxalifət də hökumətin üstünə getməklə, hakimiyyətin üstünə getməklə islahatları çətinləşdirir. İslahatlar barəsində cənab prezidentin atacağı addımları tərəddüdə salır, tormuzlayır. Bu fikirlə tanışsınızmı və ümumiyyətlə tanış olmasanız belə mən icmal elədim, sizin münasibətçi öyrənmək istəyirəm. Absurddur bəy, absurd. Sıyığa yağ tökməklə sıyığı xarab eləmək olmaz. Məntiqsiz şeydir. Birincisi, məntiq onu deyir ki, əgər İlham Əliyev islahat aparmaq istəyirsə,
və müxalifət ondan islahat tələb edirsə, bu ancaq onun işinə yaraya bilər, kömək ola bilər, təkən ola bilər. Elementar məntiqdir. Əgər müxalifət islahatların əleyhinə çıxsaydı, onda deyərdilər ki, bax, bu adam islahat həyata keçirmək istəyir, islahatlar aparmaq istəyir, siz bunun qarşısına çıxırsınız. Amma deyirlər ki, sizin mitinglər, bu təbliğatlar o mani olur. Yəni, prezidentin diqqəti yayılır ki, burdan Əli Kərimliyə baxsın, Tofiq Yaqubliyə baxsın, Cəmil Əsəniyə baxsın, yoxsa o vurulan məmurlara, yəni onun konsentrasiyasını siz pozursunuz. O da islahatı yapara bilmir. Tamamilə doğru. Çünki yenə deyirəm, bir yandan bunlar deyirlər ki, müxalifət yoxdur, onun tərəfdarları yoxdur, müxalifətin danışdıqları bizə vız gəlir, heç bir əhəmiyyəti yoxdur. O, yəni, öz isəm o ifadə görə, hökumətin indiyənə qədər dedikləri ondan ibarətdir ki, müxalifətin dedikləri, yazdıqları, pozduqları, bəyanatları onlara milçək vızılçısı qədər də gəlir. Rəsmi təbliğat 1993-dən bu yana belə olub ki, mənası şeydir, ehtiyac durur. Məsələn, bundan qabaq Qarabağ Komitəsi mitinglə bağlı müraciət eləmişdi Bakı Şəhər İcra Hakimiyyətinə, Qarabağ mövzusuna. Cavab veriblər ki, möhtərəm prezident Qarabağın və işğal olunmuş ərazilərin işğaldan azad olunması üçün lazım olan hər şeyi görür, sizin mitingə ehtiyac yoxdur. Mən də sizin dediyinizi ona görə deyirəm ki, əgər biz, orada əhəmiyyətsiz adamlarıqsa və bizim səsimiz eşidilmirsə və biz cüzü bir insanlarıqsa, hansısa müxalifət liderinin qohum əqrabasıyıqsa, biz necə təsir edə bilər? Yəni, ölkə əhalisi mütləq şəkildə prezidentin ətrafında birləşiblərsə, onun yürütü siyasəti dəstəklidirlərsə, ona kömək olurlarsa da biz necə mani ola bilərik? Bu bir. İkinci də, hətta bizim səsimiz əhəmiyyətlisə, tərəfdarlarımızsa, çoxdursa da yenə mani ola bilmərik, çünki güya ki, İlham Əliyev hansı islahatları həyata keçirmək istəyir. Elə biz də o islahatları tələb edirik. Məsələn, komanda hücuma keçir, futbolçu hücuma keçir. Tamaşaçı da oradan alqışlayır, vur, vur deyir, ha, belə davam eləmək. Ona mani ola bilərmi? Biz onun əleyhinə çıxış eləsək, onda mani olmuş ola bilərik. Əlbəttə, bu söz oyunudur. Normalda isə İlham Əliyev, onun komandası, ümumiyyətlə diktatorlar heç bir halda həyata keçirməyə qadir deyirlər. Siz, mən tanıyıram ki, sizi belə bir kifayət qədər babələri, tarixləri yaxşı bilən bir jurnalistsiz, ölkə tarixindən cəmiyyətdəki narazılığı görür və yaxud məsələn, heç cəmiyyətdə narazılıq olmuyor, özünün belə ağılına gəlib, özü düşünüb və islahat keçirib, yoxdur. Onlar ancaq məcbur olduqda hansı adımları ata bilirlər. Buna da islahat demək olmaz. İslahat razılaşdırılmış, qəbul edilmiş bir proqramdır. Yəni, fərq yoxdur, bunu sənə kənardan deyiblər, ya öz ağılına gəlibdir. Bu bir proqramdır. İşlənilir, hazırlanır, sağına, soluna, eninə, uzununa, bütün təhlil edilir və qərar qəbul edilir və o həyata keçirilməyə başlayır. Yadınızdadır, 2010-un sonu 2011-ci ilin əvvəlində Ərəb Baharı müsət götürəndə də İlham Əliyev güyək islahatlar aparırmış, cürbəcür şeylər dedi, yer gəlmişkən o qanunsuz tikintilər, əslində qanunsuz tikintilər deyil, sadəcə yox, sənədləşdirilməmiş tikintilərin proqramnaməsinin şəhadətinin verilməsi haqqında göstəriş verildi. Nə bilim, gömrükdən tapşırıqlar verildi ki, insanlarla biraz normal davranmışsın və bir müddət elə oldu. Polis də elə idi, sərhəddə elə idi, xəstəxana da elə idi. Amma nə dəyişdi? Heç nə dəyişmədi. İnsanları görək ki, müayinədən keçirirlər. O ancaq qorxunun nəticəsində intuitiv olaraq və ya instinktiv olaraq atılan adımlardır. Buna islahat milyonlardan, milyardlardan qaldılar və yeri qayıdıb onu da artıqlamasıyla bərpa edəcəklər. Başqa bir variant yoxdur. Ona görə İlham Əliyevin islahat aparması haqqında danışmaq çox yersizdir, məntiqsizdir, mümkündür. Və mən doğrudan deyirəm, səmimi olaraq sizi mənə aponentli eləməyə dəvət eləm. Siz mənə dünyada bir dənə diktator göstərin ki, o islahat aparır. Yoxdur. Bunlar belə olur ki, bu genealoji bağlı da bütün diktatorlara eyni ana doğub. Bunlar ancaq o ilan ulduzu görməsə ölməz prinsipinə yaşır fəaliyyət göstərirlər. Doğrudur, razıyam Tofiq bəy. Çox təəssüf ki, bütün diktatorlar o gözü çıxan qardaşından ibrət almaq məsələsindən uzaqdır. Onlara elə gəlir ki, o diktator nəyəsə səhvə yol verib, mən daha yaxşı eləyəcəm. Görünür, bu da tarixin bir lənətidir ki, onlar heç vaxt bu xalqın hissləri ilə oynayıb, bu günahları yuya bilmirlər, axırda da cəzalanırlar. Burada
Bir de qulaqsın, bir məntiqi izahı da var bu məsələnin başqa bir yönündən. Diktatorlar niyə ağıllanmırlar və gözü çıxan qardaşlar niyə dərs götürmürlər? Bunun həm də bir məntiqi izahı var axı. Onlar normal düşüncəli insanlar olsaydılar, diktator olmazdılar. Söhbət ondan gəlir. Əgər bu insanlar diktator olublarsa da, xalqı düşünmürlərsə, deməli bunlar belə deyək də, o dəlilər ağıllanmır. Ha. Bax, bunlar da siyasətin dəliləridir. Yəni deyirəm, ağılı olan insan diktator olmaz. Tutaq ki, pul qazanmaq hərsi ola bilər. Ola bilər ki, diktator olmasın. Amma pis idarəçi olsun və idarəçilikdə də bir özü üçün, ailəsi üçün, yaxınlar üçün nəsə bir qara gün üçün nələrsə əldə eləsin. Bu tamam başqa məsələ. Bir də var bax belə ağına və deyirəm, yenə deyirəm, bu onların ağılının o göstəricisidir ki, o heç vaxt dəyişməyəcək. Ancaq ulduzu görməlidirlər. Doğru. Tok bəy, siz çıxışa başlayanda dediniz, bir neçə dəfə vurğuladınız ki, hal-hazırda Azərbaycan hakimiyyəti ilə müxalifət və etirazçı xalq arasında bir əsəb savaşı gedir. Mən bu qənaətlə razıyam. Amma sualım ondan ibarətdir ki, bu soyuq savaş deyirəm mən buna. Soyuq savaşdır hələ ki. Bu soyuq savaşı qələbə ilə yekunlaşdırmağa Azərbaycan müxalifətinin, elektoratının hünəri çatacaqmı? Yəni insanlarla siz təmasdasınız. Bu mitinqləri əlbəttə ki, hakimiyyət ona görə razılaşmır ki, yəni keçirməyə icazə vermir ki, insanlarda ruh düşkünlüyü yaratsın. İndi sizin əlinizdə xalqımız var, yəni o baxımdan ki, material var yoxlamaq üçün. Hər gün neçə insanlarla təmas olursunuz, zəyinləşirsiniz. 19-undan bəri, yəni bu mitinqlər təxirə salınandan bəri necə effekt yaradıb Azərbaycan hakimiyyəti o əsəb müharibəsində uğurlar əldə edə bilir, yoxsa sizin hesabınızda da qələbə? Daha doğrusu hələ qələbədən biz danışmaq bəli. Biraz tezdir. Yəni hesab, bu əsəb davasında hesab kimin tərəfindədir? Bəy, mən özümüzü tərifləmək fikrindən uzaqam, amma həqiqətə deməliyəm. Bu mübarizədə, bu müharibədə, dediyimiz əsəb müharibəsində, soyuq müharibədə hökumət uduzur bir mənalı şəkildə. Bir mənalı şəkildə uduzur. Səhv dalınca gəlir. Yanlış görüntülər, yanlış görüntü dalınca gəlir. Onlar haqsız olduqlarına görə uduzurlar. Və bu tərəfdən də doğrudan da çox böyük bir təcrübə yolu keçmiş, əqidəsi, mübarizliyi və təcrübəsi sınaqdan çıxmış bir müxalifətlə üz durublar, qalıblar və uduza da gedirlər, bu aydınca görünür və onların bu müharibədən, əsəb müharibəsindən qalib gəlmə şansları yoxdur. Ən birincisi ona görə ki, biz haqlıyıq, onlar haqsızdırlar. Söhbət ondan gedir. Bəli, naşılıq o vəziyyətə gətirə bilər ki, insanları haqlı olmuşkən haqsız durmaq düşə bilərsən və yaxud ustalıq o yerə gətirib çıxara bilər ki, haqsız olurlar, haqlı görünə bilərsən. Amma gördüklərimiz bundan ibarətdir ki, elə hər şey öz yerində olub durub. Digər tərəfdən, siz deyirsiniz ki, bu bizim elə çətinliklə bu yox qərar verir. Çox çətinliklə düşünür belə iki həm tələblər qarşısında qalır. Üstəlik də beynəlxalq aləm, diplomatik korpus öz xəttlərinlə ciddi şəkildə hökumətdən tələb edir ki, sən niyə özün qəbul elədiyin, layihəsində özün irəli sürdüyün qanunları, o cümlədən konstitusiyanın maddələrini pozursan, sən niyə vətəndaşına sərbəst toplaşmağa icazə vermirsən? İlham Əliyev bu qədər qınaqlara, bu qədər iradlara rəğmən mitinqlərə icazə vermirsə, ortaya çıxan elementar amma daş kimi, dəmir kimi məntiq ondan onu göstərir ki, bu hərəkatın ciddi və ciddi nəticələr verəcəyini İlham Əliyev də görür. Yoxsa ona nə düşmüşdür? Bəs zaman var idi ki, o fasiləsiz olaraq verirdi, heç bir problem də yox idi. Çünki aydınca bilirdi ki, ora müəyyən diapazonda Yanın fəalları gələcəklər və onun heç bir təhlükə törətmirdi. Doğru. İlham Əliyev üçün 19 yanvarda toplaşmış insanlar da, yəni o say, mən sənə həcm baxımdan deyirəm, say baxımdan, kütlənin həcmi baxımdan deyəndə, o da heç bir təhlükə törətmir. Hətta ondan iki dəfə çox olan sayda heç bir təhlükə törətmir. Amma İlham Əliyev bilir ki, bu say, bu görüntü, bu həcm statik deyil. Burada bir dinamika var. Bəli, dinamika, tendensiya. O İlham Əliyevi qorxudan dinamikadır. Qarq edir, yox cavabını. Çünki o verməyə, o fikirləşirdi ki, bu polislə qorxudar eləyər, sonra yumşalma hərəkətləri eləyibdir. Mehman Hüseynova qarşı ikinci
qondarma cinayəsini ləğv edibdir. Digər islahatların, şəhidlərin qan pulu bir yandan düşünürdü ki, bu cəmiyyətdə olan narazılığı biraz zəiflədə bilər, cəmiyyətdəki o gərginlik boşala bilər. Bu bir yandan. Digər tərəfdən də polis bu təqibləri, çağırmalar, evlərə getmək insanları qorxuda bilər. Həmin o polislərdən, Daxili İşlər Nazirindən alınan rəy İlham Əliyev inandırdı ki, bizim müraciət elədiyimiz, polis bölmələrinə dəvət elədiyimiz, zəng edib danışdığımız mitingə getmiş şəxslərin böyük əksəriyyəti deyir, getmişəm, əcəb eləmişəm, yenə gedəcəm. Bax, bundan sonra İlham Əliyev bir daha əmin oldu ki, o kənar müşahidələrdən başqa, özünün gördüyünə, baxdığından başqa, bir də özünün rəsmi orqanı, dövlət orqanı ona bir arayış yazdı, gətirdi, qoydu ki, onların dinləndirəm, əlbəttə mən onu deyə bilmərəm. Möhtərəm prezident zat aliləri, qibləy aləm, bəs deməzsiniz mi, bax, sizin cəmaat belə düşünür bu aksiyalar haqqında. Ondan sonra bax, o yox cavabını verdi. Ona görə mən hər kəsi bir də bu variant, bu mənzərə üzərində düşünməyə çağırıram ki, heç də kimin nə deməyinə baxmayın. Hamımızın ağlımız var, gözümüz var və baş verənləri də hamımız eyni dərəcədə kənardan izləyə bilərik. Bir az dərindən düşünmək, onların dilinə dəqiq məntiqi nəticələr çıxartmaq lazımdır. Hakimiyyətin davranışı, müxalifətin davranışı və kimlərsə ki, deyəcək ki, müxalifət qorxdu, çəkindi, o onların öz işidir. Bu müxalifəti tanıyırsınız, 25 ildir meydanlarda nə ölüm, nə işgəncə, nə repressiya, nə bu insanları qorxutmuşsə da bu indi bir-iki mitingi dala qabağa çəkmək, birini təxirə salmaq, situasiya uyğun hərəkət eləməyi qorxaqlıq kimi qələmə vermək heç də doğru iş deyil. Razıyam Tofiq bəy, mən inanmıram ki, azca təhlil qabiliyyəti olan insanlar indi müxalifəti qorxaqlıqda ittiham eləsin. Görünən mənzərə budur ki, müxalifət qovur, hakimiyyət də qaçır. Yəni müxalifət dirəşib, qovur, israrla tələb edir ki, bizim üçün miting üçün yer ayır, imkan verir ki, sözümüzü deyək. Hakimiyyət isə hər dəfə bir bəhanələr gətirir. Mən bir maraqlı nöqtəyə toxundunuz, Tofiq bəy, mən də müşahidəm deyim. Əziz izləyicilərimiz özü də araşdıra bilər. İndi Google internet istifadəçilərinə şərait yaradır ki, istənilən bu məqalələri tapa bilsin. 19-u mitinq ərəfəsində Tofiq bəy, hakimiyyətin bütün trolları, bütün o təbliğatçıları bir fikri böyük hərflərlə, qara hərflərlə yazırdılar ki, hakimiyyət çox demokratdır, bax budur, mitinqlərə də icazə verilib, hər kim istəyir gəlsin, mitingin keçsin və s. və ilaxır. 19-cu mitingindən sonraki mitingə ki, qadağa qoyuldu, artıq bu məsələ yaddan çıxdı. Bu məsələ ümumiyyətlə gündəmə gətirilmir ki, bəs özünüz təxminən bir ay bundan əvvəl deyirdiniz ki, Azərbaycan hakimiyyəti demokrat hakimiyyətdir, mitinqlərə icazə verir, razılır, amma bugün gah polislə mitinglərin qarşısını almağa çalışırlar, absurd iddialarla ki, güya kiminsə istirahət hüququnun qarşısı alınıb, kiminsə nə bilim alış-verişinə mani olunub. Hərçənd mən tamamilə əminəm ki, o ətrafda olan kommersiya mərkəzləri əlləri göydədir ki, kəş hər gün miting olsun, çünki miting çoxdursa, gələn də çoxdur, avtomatik alış-veriş də çoxalacaq. Bu absurd bir məsələdir. Tofiq bəy, mənim sualım əlbəttə ki, bu növbəti mitingin necə alınıb, alınmaması ilə bağlıdır. Şuarlar bəllidir və mən yazan, daha çox sual verən insanlar mitingin şuarlarında sosial məsələlərin hansı şəkildə əks olunurduğun və bunun nə dərəcədə düzgün olduğunu soruşurlar. Daha aydın verim. Biz istər sizin çıxışınızlar, istər Əli bəyin çıxışında, istər Cəmil müəllimin çıxışında gördük ki, daha çox kreditlə bağlı məsələləri gündəmə gətirmək istəyirsiniz. Azərbaycan hakimiyyəti də bunu sizin fürsətçiliyiniz kimi, siz deyəndə mən üzr istəyirəm, yəni Milli Şuranı nəzərə tuturam, müxalifəti nəzərə tuturam. Bunu fürsətçilik kimi qiymətləndir. Deyirlər ki, müxalifət populizmə yuvarlanır, bəyəm kreditlərin yeri idi, fürsətçilik edirsiniz. Onsuz da Azərbaycan hakimiyyəti bunu düşünür. İndi mən onların dediklərini məcburan ki, mən deyəm, çünki təəssüf ki, bizim efirimizə gəlmirlər. Fürsətdən istifadə edib, onları yenə dəvət edirəm, gəlsinlər Tofiq bəylə, Əli bəylə, Cəmil müəllimlə belə polemika aparsınlar. Tofiq bəy,
Niyə görə müxalifət öz miting tələbləri sırasına bu kimi ciddi sosial tələbləri salası oldu? Hansı ehtiyacdan? Tamamilə doğrudur. Çünki son mitinglərin şüarlarında, tələblərində sosial tələblər daha qabarıq görünür. Bəli, əgər məsələ daha dərindən baxsaq, əslində bütün problemlər hakimiyyətin mahiyyətinlə bağlıdır. Yəni, elə bir mənzərə yoxdur ki, biz deyək ki, məsələn, kreditlərlə bağlı problemi həll edəm, amma o bilsin ki, hökumət öz-özünə həll edəcəkmiş. Elə bir şey yoxdur. Yəni, yaddan çıxan bircə kreditlərlə bağlı məsələ deyil. Əlbəttə ki, cəmiyyətdən bununla bağlı bizə çoxlu mesajlar gəlir və biz müxalifət partiyası olaraq, təşkilatı olaraq onların o arzuları nəzərə almalıyıq və bu daha qabarıq, daha çox dairəni əhatə elədiyi üçün bu tələbləri irəli sürürük. Amma biraz genel anlamda baxanda məsələ belədir ki, bəy, bu hakimiyyət qaldıqca o problemlər heç həll olunmayacaq. Bəla dediyi o islahat məsələsi var. İslahat da baş verməyəcək. Çünki o kredit heç də hakimiyyətin, belə deyək də, gök bir normal hakimiyyət var, amma iqtisadiyyatımızın, həyatımızın hansısa sayəsinə biraz ciddi diqqət ayırmıblar və yaxud uğursuz islahat keçirlər, orada bir problem yaranıb məsələsi deyil. Hökumətin nəzarət elədiyi bütün sahələrdə hökumət talayır, oğurur və vətəndaşlara qarşı ciddi problemlər yaradır. İstər bu kənd təsərrüfatı olsun, istər bank sistemi olsun, istər vergi sistemi olsun, istər tikinti sistemi olsun, hamısı eynidir. Baxın, indi biz deyirik ki, neçə yüz minlən, milyonlarla insan var ki, banklara kredit məsələsində problemlərlə üzləşiblər, hamısı hökumətin yerdiyi sərf siyasət ucubatından. Amma baxın, daha ki, bölgələrdə yaşayan insanların torpaqla bağlı nə qədər problemlər var, bu da yüz minləri, milyonları əhatə edir. Ta ki, şəkərli diabet xəstələri, xərçəng xəstələri, bu da yenə yüz minləri əhatə edir. Tikillərin, mənzillərin özəlləşdirilməsi məsələ, yenə bu yüz minləri əhatə edir. Təhsilin pullu olması məsələsi, yenə yüz minləri, milyonları əhatə edir. Əlillər məsələsi, Qarabağ əlillər məsələ, yenə hamısı aktualdır. Amma indi hər halda ki, cəmiyyətdən bu sahədə çağırış gəlir, biz çox məmuniyyətlə həmin sosial şüarları bizim tələblərimizin arasına daxil edirik. Amma hamı bilməlidir ki, problem təkcə bank sistemindən bağlıdır. Problem hakimiyyətin özündədir. Ona qalsa, bizim Azərbaycan xalqı olaraq bir nömrəli, çox arxi mühim bizim problemimiz işğal olunmuş ərazilərdir. Ondan sonra gələn problemlər bu problemlə müqayisə çox xırda bir problemdir. Və bu da gün kimi aydındır ki, Azərbaycan hakimiyyəti dəyişməyincə, bu hakimiyyət yetməyincə biz Qarabağ problemin həlli üçün şans qazana bilməyəcəyik. Deməli, bir nömrəli problem onda Qarabağ problemi olmalıdır. Amma yenə deyirəm, cəmiyyət baxır hansı tələblər gəlib, biz də onu gündəliyə daxil edirik və həm də ehtimal edirik ki, necə ki hakimiyyət o gündəlik situasiyanın təsir alında hansısa xaotik və yaxud impulsiv addımlar atıb, hansısa sahədə bir qayda qanun yarada bilər, ya güzəşdə gedə bilər, olsun. Bu dəfə bu tələbləri yerinə yetirsinlər, biz güclənək, ruhlanaq, gedək sonra o bir tələbləri daha əsas problem həll olana qədər. Aha, Tofiq bəy, amma burada bir incə məqam var, şəxsən mənim subyektiv fikrimdir. İstəyirəm ki, sizlə belə abonetli edeyim sizə. Buyurun bəy. Sırf problemli kreditlərlə bağlı. Əziz izləyicilər, çox xahiş edirəm, siz də bu məqama diqqət edin, mən çox əhəmiyyətli sayıram. Mən düşünürəm ki, biz müxaliflər özümüzü tələyə sala bilərik bu tələblə bağlı. Mən başa düşürəm ki, bu kredit problemi çox ağır bir problemdir. İnsanlarımızı çox incidir. Gözümüzün qabağında neçə insanlar bunu problemə görə intihar etdi Azərbaycanın müxtəlif yerlərində. Azərbaycan məhkəmələrinin önünə geçsəz, orada hələ mən Azərbaycandan bir neçə ili çıxmışam, bank kreditləri problemi ilə bağlı nə qədər işlər var idi. İndi mən təsəvvür edirəm ki, nə qədər. Yenə deyilər. Bu da insanların bəri əsəblərini pozur, nevroz edir, xəstəliyə salır, gərginlik yaradır ailələrin içərisində, şəxsi münasibətlərdə. Bununla bağlı heç bir mübahisə ola bilməz. Bu kredit problemləri bizim cəmiyyətin mənəvi vəziyyətin böhrana salıb. Amma Tofiq bəy,
Bu kreditlərin, indi mən də iqtisadçı deyirəm, ümumi məbləği yəqin ki, Azərbaycanın ən azı oliqarxlarının cibinə baxanda o qədər böyükdür. İlham Əliyev istəsə bir gün içərisində onları bağlaya bilər. Amma siz də çıxışınızda çox yaxşı dediniz ki, biz başa düşməliyik ki, problem təkcə kredit problemidir. İqtisadi problemlər, məsələn, sadaladığımız iqtisadi problemlər ola bilər ki, sabahlar İlham Əliyev qərar verəcək, kreditlər bağlandı. Amma bununla bizim bəyan problemimiz həll olacaqmı? Sabahları, o bir gün kredit yox, başqa bir problemlə bizi sıxacaqlar. Və yaxud da o verdikləri pulu rüşvətlə, nə bilim, hansısa bir dəraduz yoluna təzədən bizdən alacaqlar. Amma bununla bu iş görülsə, Toğrul bəy, hesab eləmirsinizmi ki, müxalifət tərəfdarlarını itirmiş olacaq? Axı biz çoxluqdan danışırıq. Çünki çoxluğun siyasi şuuru o qədər yetkin deyil. Onlar sizin qədər siyasəti analiz eləmirlər. Hökumətin addımları, bu attığı addımların arxasında hansı məkirli niyyət durub görə bilmirlər. Amma populist bir qərar verə bilər hakimiyyət. Deyər ki, kreditləri bağladıq, gedin yaşayın. Onunla da siz düşünmürsünüzmü ki, hakimiyyətin də bir dəyərmanına yüngül formada bir su tökmüş olursunuz? Yox bəy, ən pis halda o məsələ bizim üçün əlləliyədir. Mən bayaq da dedim, yenə deyirəm. Biz hökumətdən nəsə qopartmaq yox, biz hakimiyyətdən belə deyək də islahat tələb edirik ki, ölkədə bir məxməri dəyişiklik baş versin, status quo dəyişsin, siyasi islahatlar, iqtisadi islahatlar getsin və bu problemlər də paralel olaraq həll olunsun. Amma indi konkret halda tutaq ki, biz bu dəfəki mitingin qətnaməsində, şüarlarında problemli kreditləri səsləndirdik və hökumət də götürdü, həll elədi və bu çox real bir məsələdir. Axı biz orada uduzan tərəfi olmayacaq. İlham Əliyev bir müəyyən insanlar məsələn ona təşəkkür edə bilər ki, sağ olsun prezident, məsələn bizim problemimizi həll elədi, kredit məsələmizi. Amma insanlar həm də onu düşünəcək də bunu müxalifətin təklifindən və təzyiqindən sonra elədi və paralel olaraq yenə bizim nüfuzumuz dalacaq. Elementar sualdır. İlham Əliyev o sərəncamı tutaq ki, verdi və özünü təbliğ eləməyə başlayacaq ki, gördünüz mən yaxşı prezidentəm, sizin kreditlərinizi, yəni problemli kredit məsələnizi həll elədim. Biz də boş durmayacaq. Biz də deyəcək ki, bu nə vaxt oldu? O, üzrəsən, mən vaxtım varmı? Deməli, bu Charles Darwin bu təkamül nəzariyyəsini elan edəndən sonra buna qarşı çox ciddi baskılar yaranır. Cəmiyyətdə, xüsusən kilsə bunu çox qınıyır. Bir də bir məclisdə oturublarmış, deməli, keşiş oturub orada, yanında da Charles Darwin. Orada şamı yandırmaq lazım gəlir. Darwin-dən soruşur, deyək, bir dənə kibrit verir, mən bu sol tərəfindəki şamı yandırım. Darwin də o biri şamdan kibriti yandırıb, keşişin əlinə verəndə bir dənə kibrit sönür. Keşiş ironi ilə, kinayi ilə deyir, üzünü məclisə tutub, deyir ki, ay cəmat, baxın, elmin çırağı söndü. Darwin də özünü itirmir, deyir ki, ay cəmat, baxın, elmin çırağı kimin əlində söndü? İndi həmin söhbət, o elə deyəcək, biz də deyəcək ki, baxın, bu kimin sözündən sonra, kimin addımından, kimin tələbindən sonra bu addım atmağa başladı. Necə ki, 19 yanvardan sonra, tutaq ki, o əlavə cinayəşi qaldırılmış məhbuslar, konkret Mehman Hüseynova qarşı o cinayəşi ləğv edildi, sonra Məhməd İbrahim ümumiyyətlə həmin müddətdə əlavə cinayəşinə görə məhkum edilmiş müddətdən tez azad edildi, o cümlədən Telman Şirəliyev şəhidlərin qan pulunu verdilər, digər min haqqı, pensiya. Baxın, cəmat kim bunu hüquq işini? Bir halda ki, cəmiyyətdən əsas siqnallar, əsas mesajlar bu problemli kreditlərlə bağlıdır. Hökumət heç bir çək çevir eləmədən əllərində məlumat var, o fərqi ödəməlidir və həmin pulları da vətəndaşlara silməlidirlər. Doğru. Toğrul bəy, mən sizə minnətdarım, bir yaxşı xatırlama etdiniz. Ola bilsin ki, izləyicilərimiz bu məlumatı bilmirdi. Mən bir daha təkrar edeyim. Əziz izləyicilər, 19-u yanvar mitinginin, mən ona bərəkətli miting deyirəm, uğurları hələ də davam edir. Çox adamın xəbəri yoxdur. Yəni, biz o qədər başqa mövzulardan danışırıq, gündəm o qədər gərgindir ki, biz unutduq ki, həmin mitingin nəticəsi olaraq Mehman Hüseynova qarşı qaldırılmış cinayət işi ləğv olundu. Bunu hamımız bildik. Amma həmin ərəfədə, yəni təxminən Mehmandan az əvvəl
AXCP sədrinin müşaviri Məmməd İbrahimə qarşı ikinci cinayət işi qaldırılmışdı və onun işi artırılmışdı. Məmməd bəy artıq bizim aramızdadır. Bu, hər birimizin o mitingə çıxan, dəstəkləyən, o mitingi təbliğ edən insanların uğrudur. Növbəti Telman Şirəliyev də elə həmin mehmanla eyni ərəfədə bu cür rəzalətə tuş gəlmişdi. Yəni, çox alçalcasına, azadlığa bir-iki gündən sonra çıxan insana yeni cinayət işi açmışdılar. Səfirəm Rəmzi Tovuq bəy, onun da yastığının altından bıçaq çıxmışdı. Biz çıxmışdı, bəli. Artıq Telman Şirəliyev də azadlıqlar. Yəni, bir mitinglən artıq 3 nəfərin üzərində 2 nəfər azadlığa qovuşdu, haqqı etdiyi azadlığa. Bir nəfərin də, mehmanın da vaxtı ayın 2-si, martın 2-si ilə mitingini başa çatacaq. Onu da hər kəs bilsin, xüsusən o adamlar bilsin ki, bugünə qədər deyirdi ki, mitinglərlə nə olandı, mitinglərin nə faydası var, o adamlar laf yaxşı bilsin. Və siz də bu informasiyaları cəmiyyətdə paylaşın ki, insanlarımızın gücü daha da artsın, özünə inamı daha artsın. 19-undan sonra çox maraqlı bir proses getdi ki, biz həmşə cəmiyyətdə olan qorxudan şikayətlənirdik, amma bir gün içərisində elə bil o cəmiyyətin içərisindən qorxu çıxıb, transformasiya elədi Azərbaycan hakimiyyətinin canına. Tovuq bəy, mənim növbəti sualım bu mitinglərdə iştirak edəcək qüvvələrlə bağlıdır. Birinci mitingdə biz müxalifətin böyük spektrini görə bildik, yəni Milli Şurada olan olmayanlar. Bizim izləyicilər də burada soruşur ki, Milli Şuradan kənar qüvvələrə, şəxslərə niyə görə sizlərin çağırışı olmur və ikisi ilə bağlı belə bir çağırış olacaqmı və mitingə razılıq verən qüvvələrin, şəxslərin mitingin təbliğində və mitingə razılıq verilməsində imkanlarından yararlanacaqmı? Təşəkkür edirəm bəy. Mən o suala cavab verəcəm. Bir, o 2 mart mitinginə hökumətin rədd cavabı ilə bağlı bir neçə cümlə demək istəyirəm. Bu, izləyicilər də məsələnin mahiyyətindən xəbərdar olsun. Tofiq bəy, üzr istəyirəm. Tofiq bəy, burada Mina Məmmədov adlı izləyicimiz yaxşı xatırlama etdi. Dedi ki, Qarabağ qazimiz Rıza Səfərsoy da o siyahıya salın ki, o da azadlığa. Bəli. Rıza Səfərsoy da məhz bu dalğanın nəticəsində azad edilədilər. Hətta iş o yerə çatıb ki, hökumət özü artıq Əli İnsanovla bağlı cəmiyyətə mesajlar ötürür ki, o da əfv sərəncamına düşə bilər. Hətta, yəni, bax, yumşalmaların dərəcəsi ilə danışanda burada əsas faktor Əli İnsanov olmalıdır. Çünki hökumət onu bir şəxsi ailə düşməni kimi qəbul edir öz üçün. Deməli, bu 23 fevral mitinginə hakimiyyətin yox deməsinə mən bir izahat gətirdim. Hökumət dedi ki, güya ki, 200 vətəndaşdan ərzə gəlib ki, miting onlara mane olur və miting keçirilməsin. Bəli başdan deyirəm ki, bu qanuna ziddir. Qanunda konkret göstərilib ki, hansı halda mitinglərə icazə verilə bilməz. Başqa bir halda 100 nəfər, 200 nəfər, 300 nəfər narazıdır olsun, onun hüququ yoxdur. Bütün dünyada miting keçəndə narahat olan insanlar olur. Bax, Berlində olsun. Madriddə olsun, Helsinki-də olsun, küçələr bağlanır, o biri yollarda tıxaclar qalır, nə bilim, insanlar dincələ bilmir, küçəyə çıxa bilmir. Bu belədir, bəs onda belə gedib Marsda gərək mitin keçəsən, heç kəsə mani olmasın. Ona görə o deyilən söhbətlər yalandır və mənasızdır, həm də qanunsuzdur. Amma məsələ mən o biri tərəfdən yanaşmaq istəyirəm, Natiq bəy. Laq tutaq ki, 200 nəfərdən ərzəni qanunsuz olsa da, bunlar özləri təşkil edib alınmayıblar, həqiqətən də vətəndaşlar yazıblar. Birincisi, yenə deyirəm, buna görə qanun icazə vermirdi, mitingə rədd cavabı verilsin. Amma belə deyək də, tutaq ki, gəlib ərzə, demirsiniz, Azərbaycan analoqu olmayan inkişaf səviyyəsində dünya bizə həsəd aparır. Yaxşı, o məhsul stadionun ətrafındakı insanlar narazıdır. Çağırın təşkilatçıları, deyin ki, bax, belə bir ərzə var. Siz burada keçirməm, gedin məsələn Nərmanov parkında keçirin, nə bilim Dərnəgül metro stasiyasında, Ulduz metro stasiyasında, nə bilim Ukrayna dairəsində. Yəni bu analoq olmayan inkişaf səviyyəsində görə bu Azərbaycanda miting keçirməyə cəmi bircə yer mi var? Niyə burada futbol oynamağa çoxlu stadionlar var, nə bilim yarışlar keçirməyə çoxlu qurğular var, amma miting üçün cəmi bir yer var. Yaxşı, məhsul stadionu bağlıdır. Göndər bizi Bəhramova stadionuna, gedirən Respublika Olimpiya stadionunda, başqa stadionlarda. Əgər siz hökmən stadionda mitingə icazə verirsə, bir alternativ stadionunuz yoxdur.
Yəni o qədər absurd yalanlar danışırlar ki, heç bir əsası yoxdur. Yenə deyirəm, qanun bir məna şəkildə qadağan edir. Ölkədə hansı hallarda bu mitingə icazə verilməzdir? Mən də deyirəm ki, lap yaxşı, olsun belə. Bir konsensus istəyirdisə də, bir qarşılıqlı razılaşma istəyirdisə də, bizi çağırardınız o mitingə müraciət edən şəxslər. Deyin ki, belə-belə bir hal qaziyə belədir. Müraciət ediblər, gəlin başqa yeri, təklif eləməlidir. Qanunla siz bizə alternativ yer təklif eləməlidir. Bu belə. Qaldı indi siz dediyiniz məsələyə bəyəm, mən cavab verim ki, başqa qüvvələr də iştirak edəcəm. Əlbəttə biz milli şuru olaraq bütün əvvəllər də müraciət eləmişik, həmin qüvvələrə müraciət eləyəcəyik. Yəni, keçən dəfə mitinglər, axırıncı, yəni 19 yanvar mitinginə dəvətli olan qüvvələr yenə dəvətlidir. Çox təəssüf ki, Real Partiyası qərar verir. Artıq mitinglərdə iştirak eləməyəcək, mənə elə gəlir ki, yenidən onlara müraciət etməyə ehtiyac yoxdur, onlara uğurlar arzulayıram. İnsanlar və partiyalar, təşkilatlar hərə öz mübarizəsi, özü bildiyi şəkildə qurmaqda sərbəstdir, hər kəs öz inandığı, effekti hesab elədiyi yolu seçir və seçməlidir. Bu tamamilə deyirəm ki, biz bu dəfə hökumət hələ icazə verirmi, vermirmi məsələsini daha doğrusu bu məsələ takılıb qalmışıq. Bizim Milli Şuranın Koordinasiya Mərkəzinin son iclası hələ qabaqdadır. Biz situasiyaya uyğun olaraq baxacaq, görək hökumət icazə verdim, vermədim. Ondan sonra biz müraciət eləyəcəyik. Yəni biz kimlərin səmimi bu demokrat yolunda mübarizə apardığını qəbul edirsə, sözü ki, bu subyektivdir. Məsələn, təşkilatlar ola bilər, fərdlər ola bilər ki, bizi sərf siyasət yürütməkdə qınasınlar, bizi hökumətin nə bilim, projesi olmaq hesablaya bilərlər. Onların öz haqqıdır, bizim də haqqımız var. Biz bizim kimi problemlərə baxan, ölkənin azadlığında mübarizə yollarını bizim yolumuz hesab elədiyimiz təşkilatlara müraciət eləyəcək təbii ki. Amma yenə deyirəm, bu müzakirə sonuncu toplantıda olacaq. Çünki dalbadalı hökumət icazə vermədi. Bu dəqiqə durub o müraciət edib əlavə problem yaratmaq istəmirik. Frankəsə niyə deyilmədi? Frankəsə niyə deyildi? Hələ bir o bölünməmiş ay, öldürülməmiş ayının dərsini görməyə ehtiyac yoxdur. Qoy o mitinglə bağlı qərar qəbul olunsun, amma sonra o müraciətlər an məsələsi. Bir saatin içində hər tərəfə çatdırıb deyə bilərik. Təşəkkür edirəm. Tok bəy, bəs bizim proqramın yekunlaşdırmağa çalışırıq. Cəmiyyətə çağırışız nədən ibarətdir? Xüsusən 2 mart və ümumiyyətlə bu vüsət alan proseslə bağlı. Cəmiyyətə nə kimi çağırışınız, gözləntiniz var? Bəli, səbirsizliklə bu sualı gözləyirdim. Mənə elə gəlir ki, bu da ən əsas məsələ 2 mart mitingidir. Bir sözü deyim bəli. Hörmətli bizə qulaq asanlar, hörmətli dinləyicilər. Bax, məsələyə belə baxaq. O kəslər ki, bu dinc mübarizə üsullarını məqbul hesab eləmir. Sadəcə öz ağıllarına görə, öz hesablamalarına görə, bu da bunların haqqıdır. Məsələn, fikirləşirlər ki, partizan mübarizəsinə başlamaq lazımdır, başqa üsullardan istifadə eləmək lazımdır. Bunlar, onlara uğurlar arzulayır. Və burada sözsüz ki, mitingləri gözdən salan, bu dinc mitinglərin lazımsız olduğunu təbliğ edən qüvvələr də var, yəni trollar, hökumətdən sifariş alanlar və hökumətin müdafiə edən qüvvələr. Bunlar da sözsüz ki, bizim bu çağırışlarımıza məhəl qoymurlar, bizim bu çağırışlarımız onları qıcıqlandırırlar, onlar da bizim əleyhimizə təbliğat aparır. Mənim sözüm məhz bax, bu demokratik mübarizəni dəstəkləyən, dinc mübarizə üsullarını yeganə indiki dövr üçün, ümumiyyətlə bütün dövrlər üçün yeganə doğru, legitim, vacib üsul hesab edən kəslərədir. Və mən düşünürəm və hər dəfə deyirəm ki, bu cür insanların sayı ölkədə 100 minlərlə və milyonlarla. Olsun ki, 100 minlərlə insan bu mübarizə üsulunu seçməsinlər, bəyənməsinlər. Amma bizi kimi düşünən insanlar, bax, Milli Şura, Müsavat Partiyası, Xalq Cəbhəsi, bu partiyalara, bu qurumlara rəğbəti olan, onların apardığı mübarizəni dəstəkləyən, onlara etimad göstərən, inananan insanları, seçiciləri, vətəndaşları nəzərdə tut deyirəm. Siz o dedikoduya, əks təbliğata, yanlış təbliğata fikir verməyin. Əgər biz çıxış yolu kimi, xilas yolu kimi bu dinc aksiyaları seçmiş isə də, deməli özümüzün, ailəmizin, vətənimizin xilası üçün 2 martı son şans kimi qiymətləndirməli. Əlbəttə ki, realist olub danışmaq, onu demək lazım ki, verməsələr dünya dağılmayacaq. Amma verilsə, bu doğrudan da bir çox problemlərin həllini
yerinə yetirə bilər. Bir açılım ola bilər. Biz dedik ki, ayın 19-unda, yanvarın 19-unda proses başladı. İndi bizə prosesin yeni mərhələyə və onun geri dönməz xarakter almasını təmin eləmək lazım. Ona görə siz o deyilən sözlərə fikir verməyin. Bu bizim hüququmuzdur. Biz doğru iş üçün, vətən üçün çalışırıq və bizdən bu dəqiqə, o qədər də qeyri-adi bir fədakarlıq, məhrumiyyətlər tələb olunmur. Sadəcə olaraq sosial şəbəkələrdə, evdə, çöldə, məhlədə, xeyirdə, şərdə bu mitingi təbliğ eləmək və insanları ora dəvət eləməkdən gedir. Bu lazımdır. Çünki biz o qəbil insanlardanıq. Biz cəmiyyətin o kəsimlə aid olan insanlarıq ki, biz ölkənin xilasını ancaq bu yolda görürük. Və bu yolda bizim qarşımızdadır. Bir pillə atmışıq 19 yanvarda, amma hələ xeyli pillələr atmalı. Növbəti pillə martın 2-si olmalıdır. Buna ciddi hazırlaşmaq lazımdır. Heç kəs fikirləşməsin ki, bir mən etməklə heç nə olmayacaq. Onsa fəallar var, yazılır, deyilir. Yox, elə deyil. Bax, bu sonraki dövr. Xüsusən Mehman Hüseynov hadisəsindən sonra bir daha və yetərincə artıqlamasına sübut olundu ki, hər bir fərdin fəallıq göstərməsi, özünü əsas təşkilatçı kimi hiss eləməsi məsələni dəyişir. Kimlərsə düşünəcək ki, burada cəhbənin, müsavatın fəalları var, onlar danışacaqlar, yazacaqlar, insanları təşviq eləyəcəklər, mənə ehtiyac yoxdur, yanılırlar. Hesab edilən ki, vətənin təliyi sizdən asın. Bax, bu bir nəfərdən. Və mən hər dəfə bu sözü deyirəm və usanmıram, mən düşünürəm ki, çox haqlıyam. Nə qədər zəif, əlaqələri zəif, ünsiyyəti zəif adam olsa belə cəmiyyətdə, əgər insan mitingə getmək iqtidarındadırsa da, ora gedirsə də, bunu vacib hesab edirsə, deməli bu insanın bir normal dünya görüşü var, canında bir vətən həsrəti, vətən qeyrəti, nə mübarizə hissi var. O adamlar üçün özündən əlavə və bu günə qədər mitingə getməmiş. Gedənlər lazımdır ki, hərə deyir, bir üstə gəl, üç kampaniyası, mən şəkillərə baxıram, məsələn yazır Facebookda 1-3, 1+7, həmin dostlar da sadəcə onlar da ondan əvvəl mitingə getmişlər. Söhbət indiyənə qədər mitingə getməmiş, son mitingə, bax 19 yanvar mitingində olmamış ən azı bir nəfər, mən 1-3 demirəm, bax bir nəfər. Real olsun. 3 olsa daha yaxşı olar. 5 olsa laf yaxşı olsa. 10 olsa super olar. Amma bir nəfər çox realdır. Bax, nə qədər deyirəm, bax, belə əlaqələri zəif olan adam olsun, belə adama yoluşmaz adam olsun, hünsiyyəsi zəif olan adam olsun, amma bir nəfəri tapmaq onun üçün çətin deyil. Mən de Tofiq bəy çox realist, çox asan bir düstur təklif edir, əziz dostlar. Aydınlaşdıraq. Hər bir şəxs, xüsusən siyasətlə məşğul olan və yaxud da iddialı olan insan bir nəfəri inandıra bilmirsə, heç bu işlə məşğul olmasın. Amma mən inanıram ki, belə bir iddiaya düşən insan, hər bir insanın sözü keçən bir nəfər insan var. Və indidən qarşısına məqsəd qoysun ki, bugünə qədər mitingə getməyən, Tofiq bəy düz ifadə edirəm də sizin fikrinizə, bugünə qədər mitingə getməyən bir insanı tapsın, dostun, yoldaşın, və onu inandırsın ki, bu miting nə üçün əhəmiyyətlidir, hansı faydaları var və hansı faydaları gətirə bilərindən belə. Və növbəti mitingə o heç zaman mitingdə iştirak etməmiş o dostu ilə geçsin. Çox sağ olun, siz də mənim təklifimə qoşuldunuz və verilişimiz başa çatdısa da sizə də və dinləyicilərə təşəkkür edirəm. Təşəkkür edirəm Tofiq bəy, çox sağ olun. Əziz izləyicilər, sizə də təşəkkür edirəm. Diqqət ayırdığınız üçün yayımı paylaşın, xahiş edirəm. Əgər təbii ki, burada mənim müsahibimin dediyi fikirlər sizin qəlbinizdə oldusa, bəyəndinizsə paylaşın, bəyənmədinizsə ehtiyac yoxdur. Gecəniz xeyrə qalsın, sabah növbət proqramında görüşünə qədər. Tofiq bəy, təşəkkür edirik sizə də. Çox sağ olun, çox sağ olun, minnətdarım.